Bir məktəblinin Əhmədov İlkin Habiloğlunun ölümünə səbəb olan avtobus qəzasında xəsarət alanlar 3-cü, 4-cü sinif şagirdlərdir. Bunu Reala açıqlamasında Səhiyyə Nazirliyinin mətbuat xidmətinin rəhbəri Pərviz Abubəkirov bildirib. Bir uşaq aldığı xəsarətlərdən yerindəcə dünyasını dəyişib. Sürücü və 6 uşaq Salyan Mərkəzi rayon xəstəxanasına çatdırılıblar. 6-sının vəziyyəti normal kimi qiymətləndirilir. Bir uşağın vəziyyəti ağırdır. Hamı 3-cü, 4-cü sinif şagirdlərdir və oğlanlardır. Hadisə Ələt-Astara magistral yolunun 61-ci kilometrliyində, magistralın Salyan rayonu ərazisindən keçən hissəsində qeyd alınıb. Şirvan şəhər sakini Samir Əhmədovun idarə etdiyi Vita markalı avtomobil idarə etməni itirərək yoldan çıxıb və aşıb. Mikroavtobusun sərnişinləri Şirvan şəhər idman məktəbinin sərbəst güləş üzrə yeniyetmələrdən ibarət komandasının üzvləri olub. Onlar Əhmədov İlkin Habiloğlu, hadisə yerində ölən İbişov Qabil Ədalət oğlu, Əzimov Hüseynağa Əliyağa oğlu, Əhmədov Samir Əhməd oğlu, Cəfərov Murad Əhməd oğlu, Əhmədov Kamal Sabir oğlu, Kərimov Əli İntiqam oğlu, Ağayev Ülvü Coşqun oğlu, Kərimov Fərid Salih oğlu və Ramazanov Adəm Seymur oğludur. Məktəblilər Cəllabat rayonunda təşkil olunan turnirə qatılmaq üçün gedərkən qəzaya uğrayıblar.